Taylandın Pradomburi əyalətində 3 metr uzunluğundakı kral kobra öz cinsindən olan digər ilanı uşaqların gözünün önündə udub. Big Azın verdiyi xabərə görə bu barədə News Today yazır. Belə ki, 3.7 metr uzunluğunda olan ilan suda qurbanına hücum edərək sahilə çıxarır və udur. Hədiyyəyə gələn ilan ovçuları ağzından digər ilanın quyruğu görsənən ilanı tutup torbaya salırlar və meşədə insanlardan uzaq bir yerdə azadlığa buraxılır. Qeyd edək ki, kral kobra yer üzərindəki ən uzun zəhərli ilan hesab olunur. Onun zəhəri tənəffüs əzələlərini iflicinə və nəfəsin kəsilməsinə səbəb olur. İlan vuran insan cemi 15 derece sonra ölebilir. Kral kobra esasen diğer növ ilanlarla gıdalanır ve 3 aya kadar yemeksiz kalabilir. 2019. ilde Çin sakini kral kobra ile selfie çekerken ilanın hücumuna məruz kalıp ve onun sancması neticesinde ölüp,